4-cü modul bu o demək ki, biz tədrisi indiki şəraitdə semestrləri 2 hissəyə bölmüşük. Yəni, adi qaydada tələbə 6 fən oxuyursa, iyun ayında 6 fəndən imtihan verirsə, bizdə indi vəziyyət elə deyil. Tələbələr 3-cü modulda 3, o 6 fəndən 3-ünü oxuyublar, 4-cü modulda hal-hazırda indi 3 fənni oxuyurlar. Yəni, deyək ki, başqa universitetdə olan tələbələr düşünə bilərlər ki, 6 fəndən burada söhbət gedir, burada 3 fəndən söhbət gedir, bu birinci məsələdir. Yəni, tələbələr bu semestrin 3 fənnini artıq imtihanını veriblər. Yerdə qalan 3 fəndən söhbət gedir. Bu məsələlərdən biridir. Digər məsələ səbəbindən başlayaq. Səbəb ondan bağlıdır ki, biz davamlı olaraq tədrisin və bilin ötürülməsinin keyfiyyətinin artılması ilə məşğul olmuşuq bu illər. Son 6 il, 7 il. Və bu, yəni bu gün yaranan bir məsələ deyil. Davamlı şəkildə islahatlar aparılıb. Son bir il ərzində məcbur olduq pandemiyaya görə, vətən müharibəsinə görə, internet olmadı və s. İslahatları müəyyən qədər biz səngidik, dayandırdıq. Amma indi müəyyən kiçik addımlar da olsa onu atmaq istəyirik. Və bunun da öz borcumuz hesab edirik ki, biz biliyin ötürülməsinin, hansının ki göstəricilərindən biri də biliyin qiymətləndirilməsidir, keyfiyyətini artırmaq istəyirik. Biz hesab edirik ki, onu da qeyd edim ki, burada bütün fənlərdən söhbət getmir. Tələbələri çətinliyə salan, deyək ki, əsas qorxudan, Cavidan dediyim kimi, qorxudan fənlər, riyazi fənlərdirlər, bunlar vaxt alırlar, daha çox əziyyət tələb edirlər. Onlar ki, oyuna qaydada qalacaqlar. Daha sonra tələbələrin, deyək ki, ixtisas kompetensiyaların formalaşdırılmasında ikinci dərəcəli hesab etdiyimiz fənlər, onlar da köynə qaydada qalacaqlar. Bu da söhbət yalnız tələbənin ixtisas kompetensiyasının formalaşdırılmasında birbaşa birinci dərəcəli rol oynayan fənlərdən gedir. Nümunə verirəm, deyək ki, iqtisadiyyat ixtisasında oxuyan tələbə biz hesab edirik ki, makroiqtisadiyyat fənnini dərindən və hər tərəfli bilməlidir. Muhasibat uçotu fənnini, ixtisasında oxuyan tələbə muhasibat uçotu fənnini dərindən və hər tərəfli bilməlidir, hər tərəfli. Səhifəsini asılı olmalı. Yəni, əks halda ixtisas həmən fəndən söhbət gedir və həmən fənlər üzrə biz tələbəni testin cavabını axtarmağa deyil, kitaba və verilmiş tədris materialları, hansı ki tələbələrin, irəlidəki dəqiqələrdə mən deyəcəm sual olsa, hansı ki tələbələrin kitaba və tədris materialına yönəlməsini istəyirik ki, tələbə bu materialı tamamilə qavramış olsun və bundan ətraflı cavab verə bilsin suala. Yəni, tələbəni əzbərləməyə yox, öyrənməyə yönəldir. Ən azı bu fənlərdən. İxtisasdan. Yəni, iqtisadçı makroiqtisadiyyatın hər yerindən cavab verməlidir. Biz, yəni, digər verilişlərdə də İqtisad Universitetinin ekspertləri çıxış edirlər. Makroiqtisadiyyat haqqında istənilən sualı verirsiniz siz və biz cavablandırırıq onu. Biz istəyirik, bizi bitirmiş və biz iqtisadçı kimi tanıdığımız tələbə o formada sualları cavablandıra bilsin. Və veriləcək suallarda biz deyirik ki, sizə təqdim olan tədris materialına aid olacaq. Bəlkə uşaqlar narahatdır ki, onların keçmədiyi hər hansı bir sual düşə bilər. Bəlkə ona görə biraz öncə Cavidan dedi ki, onların etirazları qorxularından, yəni öz güvənin olmamasından qaynaqlanır, bu qənaətə gəldi. Ola bilər elə olsun, amma bu, yəni, bu praktika İqtisad Universitetində artıq var, UNEC-də var. Tələbələr belə bilirlər ki, belə yəni, materialdan kənar olan suallar və yaxud tam oxşamayan suallar olan tələbələr apellyasiyaya müraciət edirlər. Mən biz sizə deyim ki, yəni bir məsələ biləsiniz, 3-cü modulda 1600-ə yaxın apellyasiya olub. Bütün apellyasiyalara baxılıb. Yəni 1600-ə yaxın apellyasiya olub, bütün apellyasiyalara baxılıb. Yerdə sonuncu, yəni keçən həftənin statistikasını mən deyirəm, marsa bir 300-ü qalmışdı. Onlar da tələbələrin texniki imtahanda texniki problemlər olan tələbələrdir. Orada bir dəfəlik qərar verdi ki, onlara yəni təkrar deyil, yenidən imtahan təşkil olunur. Amma bütün apellyasiya sisteminə tələbə müraciət edir, cavablandırılır və tələbəyə də qayıdır. Bu, OK formada olacaq. Bu praktikada, bu təcrübə universitetdə var, tələbələr də bunu çox rahat bilirlər. Bilirlər ki, müraciət edə biləcəklər və cavab da veriləcək tələbələrə. O zaman niyə narahatdılar? Bilirsiniz, Sara xanım, mən düşünürəm ki, burada tələbələr niyə narahatdılar? Daha çox vəziyyət biraz başqadır. Tələbələrin fikirləri bölünüb, mən deyərdim. Mən bundan öncə də dedim ki, tələbələr var ki, testləri verin, hazırlaşaq deyirlər.
Tələbələr var ki, deyirlər ki, lazım deyil, özümüz hazırlayacaq. Tələbələr var, deyirlər ki, xahiş edir ki, yazılı imtihanlarımızı qaytarın. Heç ümumiyyətlə test istəmir ki. Yəni, burada tələbələrin əslində fikirləri bölünüb. Biz düşünürük ki, tədricən bizi yazılı imtihanlara keçirtməli. O prosedur da gedirdi. Müəyyən fənlər bizi yazılı imtihanlara keçmişdi. Elə fakültələrimiz var ki, ümumiyyətlə yazılı imtihan verdilər. Beynəlxalq Səyahət Məktəbidir, sabah qruplarıdır, magistratura. Bunlar da ümumiyyətlə yazılı imtihan, test yox idi. İndi biz həmən qrupları da pandemiyaya görə məcbur olub testə keçirmişik. O qruplarda, o fakültələrdən müraciətlər daxil olunur ki, yazılı imtihanlarımızı istəyirik. Və bu həqiqətdir. Burada yəni, oturan bizim dostlar da var, hansı ki, o tələbələrin elə müraciətlərinin şahidi olublar.